Biz Nuraniyə bağlanacaq, bizim həmkarımızdır, hava haqqında danışacaq və onu elə Nuraniyəni də təbrik eləyək də, qız övladları günüdür. O da bir qız övladıdır, təbrik eləyək, can sağlığı deyin. Təşəkkür edirəm. Sən də təbrik edirik. Təbrik eləməm, sən də səhərəçilandan onu gələdik. Nuraniyə, sabahın xeyir olsun. Sabahınız xeyirli olsun. Təşəkkür edirəm, Aynur. Çox sevindim məni təbrik elədiyinizə görə. Çünki bugün həqiqətəndir, yəni qız övladları günü deyəndə, mən həmişə valideynlərlə bunu bölüşəndə deyirlər ki, hə, elə gün olur qız övladları günü. Valideyn üçün övladın hər günü xoşdur və s. Xeyr, olanda olur. Ona görə mən də burada bütün izləyicilərimizin içində, tamaşaçılarımızın içərisində qız övladların hər birini təbrik edirəm və onları bugün hansı hava şəraiti gözləyir, məhz ondan danışacağım. Bugün Bakı və Abşeron yarımadasında 24 dərəcə isti olacaq. Bəli, digər günlərə nəzərən istilik, yəni temperatur daha aşağı düşüb, amma böyük, yəni güclü bir külək olmayacaq. Ən çox 14 metr saniyə qədər güclənəcək bir külək olacaq. Eyni zamanda gün ərzində havanın temperaturu get-gedə aşağı düşəcək. Axşam saatlarında 18-19 dərəcəyə qədər isti olacaq. İlk olaraq günün birinci hissəsində şimal-şərq küləyi əsəcək, günün ikinci hissəsindən isə cənub-şərq küləyindən əvəz olunacaq. Havada, məsələn, hal-hazırda mən açıq havada olduğuma görə soyuqluq varmı? Bəli, bir qədər var. Digər günlərə nəzərən hava küləkli olsa da adam yəni istilənmir ki, ay bugün hava çox istidir. Əksinə biraz soyuqluq var. Əgər tez və çox üşüyənsizsə buna diqqət eləyə bilərsiniz. Birinci bağlantıda qeyd elədiyim kimi bugün dolu düşəcək bölgələr var ki, proqnozlaşdırma bürosundan bizə məlumat verilib ki, bu bölgələrdə dolu düşmə ehtimalı daha çoxdur. Buralar haradır? Deməli, şimal bölgəsi, şimal bölgəsində yüksək dağlıq ərazilər həm dolu düşəcək, həm də qar yağma ehtimalı var. Eyni zamanda Qazax, Gəncə, Goranboy, Tərtər, Şəmkir bu ərazilərdə dolu düşmə ehtimalı çoxdur. Eyni zamanda mərkəzi Aran bölgəsində 27 dərəcə isti olsa da burada da dolu düşmə ehtimalı var və cənub bölgəsində də eyni hava şəraiti bizi gözləyir. Düzdür, hər dəfə biz bunu qeyd edirik ki, bütün bölgənin hər bir nöqtəsində bu olmayacaq, müəyyən ərazilərdə özünü göstərəcək. Və digər bölgələrimizdə ümumi nəzər saldıqda, məsələn, Naxçıvan Muxtar Respublikası, yuxarı Qarabağ, Daşkəsən, Gədəbəy, eyni zamanda Şərqi Zəngəzur ərazilərində bugün sadəcə olaraq günün müəyyən hissələrində qısa müddətli yağışlar yağacaq. Bəzi yerlərdə leysan yağışlar olacaq, şərq küləyi əsəcək. Küləyin istiqaməti ən çox gücləndiyi istiqamət Naxçıvan Muxtar Respublikasında olacaq ki, 25 metr saniyəyə qədər güclənəcək. Amma buna baxmayaraq Naxçıvan Muxtar Respublikasında bugün 29 dərəcə isti olacaq. Və temperatur digər bölgələrimizdə 20-25 dərəcə aralığında dəyişəcək. Axşam saatlarında isə bu getdikcə düşəcək. Əsasən dağlıq ərazilərdə gündüz 16 dərəcə isti, gecə isə 10-11 dərəcəyə qədər isti hava olacaq. Belə, mən hal-hazırda Yasamal Parkındayam və əgər biz parka gəldiksə, burada əsasən idman güşəsi varsa, biz nə edirik? Hava haqqında məlumatlardan ziyadə həvəslə idman eləyən vətəndaşlarımızla söhbətləşirik. Elə onlardan biri də burada bizim bir səhərdən biz diqqət yetiririk ki, həvəslə, canla başla idman eləyən bir vətəndaşımız var. İstəyirik ki, onunla bir söhbətləşək. Sabahınız xeyir olsun. Salam əleyküm, sabahınız xeyir olsun. Necəsiz? Bələ canımıza dua edirik, yaxşı olasınız. Adınız necədir? Mənim adım Tahirdir. Tahir bəy. Tahir bəy, mənə maraqlıdır, hər gün mü gəlirsiniz? Məsələn, hava şəraiti necə olmasına asılı olmayaraq, hər gün idmana gəlirsiniz mi? Demək olar ki, mütəmadi. Mütəmadi hər gün idmana gəlirik. Yəni ki, mən bu ərazidə yaşayıram, buralıyam. Ona görə də baxmıram ki, havada hansısa bir yağıntı, sızıntı olur. Onun dəxili yoxdur. O formada geyimimiz var şuralı. Geyinirik, idmanımızla gündəlik, mütəmadi məşğul oluruq. Və məni kimi burada da demək olar ki, hər gün eyni insanlarla üzləşirik. Hamısı da idmanla məşğul olur. Sağlam insanlar, yaşlısı da var, cavanı da var, qadını da var, qızı da var. Demək olar ki, çox gözəldir. Özellikle bizim bu parkımız çox gözəl. Və səfalı yerdir, yaşlıdır, çoxdur. Bildiyim qədər Bakılısınız, düzdür mü? Danışığınızdan elə hiss elədim. Ha, bəli, bəli. Mən yerli adamam, Bakılıyam. Demək olar ki, Bakı Abşeron yarımadasında da yaşayırıq. Bizim Yasamalı rayonu demək olar ki, ən gözəl səfalı yerdir və gözəl bu parkda gözəl də istirahat edir cəmaatımız. Çox sağ olun, təşəkkür edir Tahir bəy. Mən fikir verdim ki, siz heç də asan hərəkətlərlə idman eləmirsiniz. Ən çətin hərəkətləri seçirsiniz. Sizə uğurlar olsun, biz sizi çox tutmayaq. Çox sağ olun, təşəkkür edirəm. Hamınızda ki, bu ictimai TV-dir. Xalqa çəkiliş göstərirsiniz. Xalqın yaşayış tərzini bildirirsiniz. Demək olar ki, burada yaşayanlar hamısı
bu parfet diktirən intikamların hamısı razıdır. Çox sağ olsunlar. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirik. Belə vətəndaşlarımız öz günlərini və havanın şəraitini istifadə edərək rahat şəkildə idmanlarını edirlər və sağlam həyat tərzi seçirlər. Belə desək, biz də sizdən sağollaşırıq. Növbəti günlərdə və bağlantılarda görüşərik. Təşəkkür edirik Nurhanım. Çox sağ olun. Çox sağ ol. Və uğurlayaq ki, bu kimi gözəl şəraitli parklarımız yalnız Yasamal ərazisində deyil, digər rayonlarda da var.